Azərbaycanın sabiq baş naziri Surət Hüseynov vəfat edib. Məlumata görə uzun sürən xəstəlikdən sonra mərhumun mədəsində deşilmə yaranıb və bu səbəbdən başlayan qanaxma nəticəsində o həyatını itirib. Qeyd edək ki, o 1993-cü ildə Azərbaycanda baş vermiş Gəncə qiyamına rəhbərlik edib. Həmin vaxt korpus komandiri olan Hüseynov milli qəhrəman adına da layiq görülüb. Surət Hüseynov 1993-cü ilin iyununda baş nazir təyin olunub. 2 il sonra 1995-ci ildə daha bir dövlət çevrilişinə cəhddə ittiham edilərək vəzifəsindən azad olunub. Azərbaycanı tərk edən sabiq baş nazir 1997-ci ildə Rusiyada saxlanılaraq ölkəyə gətirilib və 1999-cu ilin fevral ayında məhkəmənin qərarı ilə ömürlük həbs cəzasına məhkum edilib. 2004-cü il martın 17-sində isə Prezident İlham Əliyevin əfv fərmanı ilə həbsdən azad olunub. Həbsdən çıxdıqdan sonra Surət Hüseynov Azərbaycanda yaşamırdı.